Xəbər verildiyi kimi Rusiyada populyarlaşan azərbaycanlı bloger Hüseyn Həsənov Bakıya gəlib. Musavat.com xəbər verir ki, onun Park Bulvarda sevənləri ilə görüşü baş tutub. Blogerlə görüşmək istəyənlər həmin məkana axın ediblər. Park Bulvarın ətrafında və daxilində də izdiham yaşanıb. Nəticədə xoşa gəlməz mənzərə ortaya çıxıb. Qeyd edək ki, Hüseyn Həsənovun Park Bulvarda insanlarla görüşündən sonra xoşa gəlməz hadisələr yaşanıb. Blogerlə görüşmək istəyən kütlə ticarət mərkəzi yaxınlığındakı bir neçə avtomobilə ciddi ziyan vurub. Əzilən avtomobillərin şüşələri də çatlayıb. Instagramda 21 milyon izləyicisi olan Hüseynlə görüşmək istəyənlər bunun üçün çox canfəşanlıq edib. Onu da qeyd edək ki, bəzi mənbələrdə blogerin həmin görüşdə iPhone markalı telefonu paylayacağı da yazılıb. Orada izdiham yaradanların məqsədi təkcə blogeri görmək olub, yoxsa hədiyə telefon üçün ora axışıblar. Mövzu ilə bağlı TV Müsavatın əməkdaşları paytaxt sakinləri arasında sorğu keçirib, onların fikirlərini öyrənib. Bu qədər insanın 2-3 dənə telefona görə özünü bu qədər hava salmağı utanç verir, başqa deyişim. Düşünürsünüz ki, ümumiyyətlə fanatlar idi, yoxsa iPhone-a görə gəlmişdi? Əlbəttə, iPhone-a görə gəlmişdi. O insan çox adam tanımır, çox adam da sözün açığı sevmir. Nəyə görə? Müharibə vaxtında bizə heç bir dəstək olmuyor. Baxmayaraq ki, onun Rusiyada çox böyük auditoriyası var. 10 milyondan çox auditoriyası var. Bugün bir şey deyil, mən belə fikirləşirəm. Sizə onun fanatları idi, yoxsa iPhone-a görə gəlmişlər olar? Məncə 90% iPhone-a görə gəlmişdi, 10% isə fanatları ola bilər. Heç araşdırmadım, bizim Azərbaycan gənclərindən. Siz ora gələnlərin fanatları idi, yoxsa iPhone-a görə gəlmişdilər? Məncə iPhone-a görə gəlmişdilər. Orada məncə yəni bir nəfərin əsaslı olmayan iddialarını yəni quruşanıb getmək məncə düzgün deyil. Yəni burada öz fikirlərini daha aydınlaşdırıb hərəkət etməyə daha düzgün olar. Bəs sizcə onun fanatları idi həqiqətən, yoxsa sırf iPhone-a görə gəlmişdir? Məncə özünün şəxsi artırdığı fanatları məncə üstünü təşkil edə bilər. Məncə düzgün hərəkət eləmədilər. Çünki insanları itəliyirdilər, sıxırdılar, orada gördük də. Yəni insanları çəkib çıxardırlar ki, necə ürəkləri sıxışırdı, nə edirdi. Ona görə qınıyırdı insanları. Evet. Mən də oradaydım, amma uzaqdan izləyirdim təbii ki. Orada girə bilmədim. Daha çox iPhone-a görə gəlmişdilər. Mənim üçün də. Amma fanatlar da çox idi. Təbii ki, fanatlar da gəlmişdir. Orada bekar adamlardır. Yəni, vaxtlarını daha yaxşı yer dəyərləndirə bilərlər, maariflənə bilərlər. Başqa bir işlər haqqını düşünə bilərlər. Daha məhsullar bir işlə məşğul ola bilərlər. Amma boş vaxt bekar insanların yəni, orada. Yəni, isə o tanımayan adamlardır. Bəlkə onların sınıqlardan başı, Hüseyn Həsənovun tanımırdı. Sadəcə gedmişdi orada vaxtını keçirmək üçün. Çox pis qarşılayıram Azərbaycan gənclərinin bu vəziyyətini. Məncə ən çox iPhone-a görə gəlmişdir. Çünki fanata görə o qədər insan məndə yoxdur. Yəni o barədə mən yəni müsbət o qədər fikirləşməm nəyə görəsiz? Çünki o da bir insandır. Yəni adi olaraq cəmaətin necə deyim insanlara o qədər böyük reaksiya verməsi kəskin şəkildə yəni, müsbətdir. Bir baza yəni Azərbaycan xalqı xalqı deməzdim orada olan şəxslər bir baza özlərinə bizim qiymət versələr yaxşı olar. Bəs siz də ora gələn Hüseynin fanatları idi, yoxsa iPhone-a görə gəlmişdilər? Belə fikirləşirəm ki, maddi baxımdan gələnlər əksəriyyəti maddi baxımdan gəlmişdir. Çünki elə əksəriyyəti onunla bağlı gəlir, yəni telefona görə.